35 yaşı olmasına baxmayaraq, 15 yaşında görünən Brandon Mayles gənc görünüşünün sirlərini açıqlayıb. Amerika Birləşmiş Ştatından olan Brandon adlı kişini ilk görən adam adətən onun yeniyetmə olduğunu düşünür. Qocalma əleyhinə etdiyi üsulları Brandon 13 yaşından başlayıb. 15 yaşında o, yaşıl çay və daha çox bitki əsaslı qidalar ilə bəzi pəhriz dəyişiklikləri etməyə başlayıb. 19 yaşında isə şəkər, taxıl və karbohidratlı qidaların qəbulunu dayandırıb. 13 yaşım olanda sağlam qidalanma ilə bağlı bütün məlumatları araşdırıb, qida rasionumda dəyişikliklər etdim və bədənimi gənc saxlamağı bacardım. Çox idman etmirəm, çünki həddindən artıq məşq stresə və sürətli qocalmaya səbəb ola bilər, deyə Brandon bildirib. Brandon özünə vaxt ayırdığını, lakin həyat tərzini əbədi yaşamaq üçün deyil, sağlamlığının uzun müddət saxlamaq üçün dəyişdirdiyini də qeyd edib.